Azərbaycanlı jurnalist Aynur Təhməzova xərçəng xəstəliyindən vəfat edib. Lentaz bildirir ki, həmkarımız Türkiyədə xəstəxanada vəfat edib. O, qan xərçəngindən əziyyət çəkirdi. Kimyə terapiyadan sonra ağciyərləri iflaz edib. Cənazəsi bu gün Azərbaycana yola salınacaq. 1973-cü ildə anadan olan Aynur xanım Azərbaycan mətbuatında Yeni Müsavat qəzeti Media Forum saytı və digər mətbəəət orqanlarında fəaliyyət göstərib. Allah rəhmət eləsin.